Şəhidimiz İbrahimov Elmir Akif oğlu 31 dekabr 1995-ci ildə Салатlı rayonunda anadan olmuşdur. Uşaq yaşlarında tekvando idman növü ilə məşğul olmuş, neçə dəfələrlə birinci yer qazanmışdır. İdmana olan həvəsi ilə təhsilini dəyər idman məlumu olaraq davam etdirmişdir. Təhsilini başa vurduqdan sonra 2015-ci ildə hərbi xidmətə çağırılıb, hamı kimi Elmir də vətənnə borcunu yerinə yetirməyə gedir. 2016-cı ildə Aprel döyüşlərində də iştirak etmək nəsib olur. Vətən müharibəsi başlayanda könüllü Vətənin müdafiəsi üçün döyüşlərə qatılır. Elmir çox mərd eyni zamanda da peşəkar sürücüdür. Düşmənin maşınlarının bir çoxunu minalanmış ərazilərdən peşəkarcasına çıxarıb qəlimət kimi gətirir. Qızğın döyüşlərdə bir neçə döyüş yoldaşının həyatını xilas edir. Özünün idarə etdiyi əsgərlərə silah çatdırdığı maşın minamoyat atılması ilə yara sala düşür. Özü qəlpə yarasalsa da döyüş davam edir. Şüşə ovurunda qızğın döyüşlər zamanı piyada yolla şüşəyə gedən əsgərlərimizə silah lazımdır komandir deyib, çox təhlükəlidir. Amma Elmir onun sözünə məhəl qoymır və cavab verir. Qardaşlarımız da təhlükədadır. Silahsızdılar düşmənin qarşısında. Düşməndən qəlmət kimi gətirdiyi maşını şuxaya yola düşür. Silahları verib geri qaydanda minamoyat atılması ilə qəlplə yaralanır. 6 saat köməksiz vəziyyətdə neytral zonada qalır. Elmir şəhid olmamışdan 2 gün əvvəl yuxu görüb ki, şəhid olacaq və döyüş yoldaşlarına bunu deyib. Neytral zonadan Elmiri döyüş yoldaşları 6 saatdan sonra çıxarıblar. Maşına mindirəndə özündə deyilmiş. Elmir və döyüş yoldaşlarına küləklə deyir. Mən sizə dedim axı mən şəhid olacağam. Döyüş yoldaşları deyir. Sən nə danışırsan? Sən yaşayacaqsan. Şəhidliyindən sonra Vətən uğrunda və Şuşanın işğaldan azad olunması uğrunda medalları, Cəsur döyüşçü medalı ilə təltif edilmişdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sonda isə Vətənsəvər xanım Sevinc Süleymanzadənin səsləndirdiyi şeirlə bitirmək istəyirik. Qeyd etdim ki, şeirin müəllifi Qifayət xanımıdır. Qəhrəman əsgərim qovdur erməni. Dəqiq atəşi ilə hər bir gülləni, şərtlikc aldı yüksəpilləni. Yolu mübarizim dönmən saldadır. İbrahimov Elmir Açıq oğludur. Saatı yurdunun cəngəvəridir. Silahı daşımaq tək künəridir. Qoçaqlığı xalqın dil əzbəridir. Po taşımovun bir sağ qoludur. İbrahimov Elmir Açıq oğludur. Silahı sürsətə qan bahasına, şhaya daşıdı can bahasına, ənamanlığı an bahasına, bəxş etməklə uldan doludur. İbrahimov Ermir Arçı oğludur. Düşmən tankı ilə öz yollarını, atəşlə həm sağ həm sol qollarını, yox etdim mənfurun öz adlarını. Sildi Qarabağdan haqqın yoludur. İbrahimov Ermir Arçı oğludur. Qəss elə bu çox yaralı əsgər. Qolbu meydanlardan edərək günər. Titrətdi düşməni, etdi dərbədər. Soyu Nurlu peyğəmbərin soyudur. İbahımov ermiş, akif oğludur. Qüvəyat Qarabağ buran ürəkdir. Şanlı tariximiz haqqı dirəyidir. Şəhətələr gənclərə ulu örnəkdir. Dağ yamancıq buz bulağı suludur. İbahımov ermiş, akif oğludur. İbrahim Ermir aktiv ah, oğludur.